Hər vaxtınız xeyir olsun, sevimli YouTube kanalı izləyiciləri. Bugün uşaqlarda çox görülən üst tənəffüs yolu xəstəlikləri haqqında danışacağım. Belə ki, son havaların soyuması ilə əlaqədar olaraq uşaqlarda üst tənəffüs yolu xəstəliklərinin sayı artmaqdadır. Belə ki, daha çox bizim rastımıza gəlir bronxit, rinit, sinusit, tonzillit kimi infeksiyalar, hansı ki bu infeksiyalar əvvəl yüksək qızdırma, halsızlıq, iştahsızlıq, qusma, yeməkdə imtina etmə və öskürəklə başlayır. Bu öskürək aparılan müalicələrə baxmayaraq keçmirsə və hərarət də çox inadlı hal alırsa, biz belə uşaqlarda pnevmoniyadan artıq şübhələnməyə başlayırıq və pnevmoniya ağciyərlərin iltihabı xəstəliyidir. Belə ki, bu xəstəlik zamanı uşaqda təngi nəfəslik, boğulma, xışıltılı tənəffüs və yeməkdən imtina etmə, südəmərlərdə əmmədən imtina etmə, halsızlaşma və boğucu, xüsusilə gecə saatlarına tutan boğucu öskürəklər görülür ki, bu əlamətlər varsa uşaqda mütləq pediatra müraciət etmək lazımdır. Çünki ağciyərlərin iltihablanması el arasında bunu sətəlcəm kimi bilirlər. Çox ağır bir xəstəlikdir. Hətta uşaqlarda ağciyər yetməzliyinə belə gətirib çıxarda bilər. Ona görə belə olan halda, əgər bu əlamətlər, bu hallar uşaqda varsa, vaxt itirmədən həkimə müraciət edib uşaqda sətəlcəm olub olmadığını müəyyənləşdirmək lazımdır. Yəni ev şəraitində aparılan müalicələr effekt vermirsə, əgər bir neçə gün içərisində uşağın hərarəti yüksəlirsə və öskürəkləri də get-get güclənir, şiddətlənirsə, uşaq boğucu, artıq təngi nəfəslik halları uşaqda müşahidə edilirsə, bu zaman evdə vaxt itirmədən uşağı mütləq həkim müayinəsinə götürmək lazımdır. Sağlam olun və digər maarifləndirici videolar üçün bizim kanalımıza mütləq abunə olun. Təşəkkür edirik.